Mügenni, Şebnem, Tovuzlu, son zamanlar ard arda kalmagal yaşadığı həmkarı Nigar Cəmalın fotosuna tənqidi rəy yazıb. Bir qaz xəbər verir ki, ifaçı qonaq olduğu Hər Şey Daxil proqramında aparıcı Tariq Əliyevin istəyi ilə Nigarın Instagramdakı paylaşımına bu şəkildə Çox iyibəcər düşmüsən şərhini yazıb. Bununla da o bir neçə gün bundan əvvəl Nigar Cəmalın Şəbnəmi bloka atmışam açıqlamasını yalanlayıb. Şəbnəm bunu sübuta yetirmək üçün həmkarının rəsmi səhifəsində rəyini bildirib.